إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن نبينا محمد وعلى آله وأصحابه أجمعين يا أيها الذين آمنوا اتقوا الله حق تقاته ولا تموتن إلا وأنتم مسلمون يا أيها الناس اتقوا ربكم الذي خلقكم من نفس واحدة وخلق منها زوجها وبث منهما رجالا كثيرا ونساء واتقوا الله الذي تساءلون به والأرحام إن الله كان عليكم رقيبا يا أيها الذين آمنوا اتقوا الله وقولوا قولا سديدا يصلح لكم أعمالكم ويغفر لكم ذنوبكم ومن يطع الله ورسوله فقد فاز فوزا عظيما أما بعد محترم إيمان أهله önce özüme sonra size takvanı tövsiye edelim. Takva mühterem Müslümanlar, insan Allah'ı tanımak, onun emirlerini bilip yerine getirmek, günahları tanımak ve ondan kaçmak demektir. Mühterem Müslümanlar, mümine verilen en büyük keniz bu dünyada takvadır. Allah korkusudur. Onunla insan Allah'ın dostu olabilir. Onunla insan, onu terk etmekle insan Allah'ın düşmanı olabilir. Ona göre mühterem kardeşler, takvanı korumaya çalışmalıyız. Takvayı aparan yolları bilip üzerinde sey etmeye çalışmalıyız. Mühterem kardeşler, gece getgede gecenin zulmeti arttığı kimi zaman ahirete yakınlaştıkça şer de çoğalır. Fitne fesad da artır. Bu fitne fesadın arttığı bir zamanda, bir dövrde günahlar da çoğalır. Çünkü fitnenin arttığı günahların çoğalmağı ile bildirir mühterem kardeşler. Fitnenin artmağı, günahın çoğalmağı yer yüzünde onların ehlinin de çoğalmağını göstermektedir. Fitne ehli, günahkar insanlar yer yüzünde mühterem kardeşler günü gününden çoğalmaktadır. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyurur. El mar'u ala dini halilihi felyanzur ahadakum limen yuhalil. Kişi dostunun dininde olar. Sizden biriniz baksın ki kiminle dostluk eder. İnsan mühterem kardeşler daima başkalarıyla ünsiyette alakadadır. Daima başkalarıyla bir yerdedir. Ona göre sen mecburen kiminse dostu olmalısan, mecburen kimse senin dostun olmalıdır. Ona göre mühterem kardeşler, bu fitnenin, fesadın çoğaldığı bir dövrde dostlarımızı iman ehlinden, takva ehlinden seçmeye çalışmalıyız. Mühterem kardeşler, Müslümanların bugünkü günde en büyük şikayet ettiği meselelerden biri de kalplerinin daşa dönmesidir. İmanın, ibadetin, itaatin lezzetini almamaktır. Bunun mühterem kardeşler en büyük sebebi, sebeplerinin en büyüğü Allah'tan uzak düşmek, gaflette olmaktır. Gaflette olma ilimsizliğin alametindendir. Ona göre mühterem kardeşler, eğer bir toplumda gaflet, cehalet çoğalarsa,
o toplumda fitne fesad, belalar, fitne fesad ehli daha çok olur. Biz bugünkü günde mühterem kardeşler, bütün Müslümanlar, görürsen ki onlardan asılı olmayarak birçok kardeşler günaha düşmekte şikayet edir. Tabii ki insanın qara, insanın daşa dönmesine, insanın kalbine mühür vurmasına sebeplerden biri de insanın günahlar üzerinde ısrar etmesidir. Günahların üzerinde devamlı şekilde olmasıdır. Tövbeni geciktirip arzularını uzatmasıdır. Ona göre mühterem kardeşler, bugünkü hutbemiz tövbe hakkında olacak. Tövbe, mühterem Müslümanlar, müminlerin sifatindendir. Tez tövbe etmek. Tövbe sözünün manası, kayıtmak demektir. Allah'a dönmek demektir. İnsan ettiği günahları terk etmek demektir. Mühterem kardeşler, tövbe etmek, müminlerin ahlakından, iman ehlinin sifatindendir. Allah-u Teala, tövbenin nicata sebep olmasını bizlere Kur'an-ı Kerim'de güzel şekilde izah edir. Ve hemçinin Allah-u Teala bütün müminleri, bütün iman ehlini, Allah'a ve ahiret gününe inanırım diyen bütün şahsiyeti tövbeye davet edir. Allah-u Teala Nur suresinin 31. ayetinde buyurur: وَتُوبُوا اِلَى اللّٰهِ جَمِيعًا اَيُّهَا الْمُؤْمِنُونَ لَعَلَّكُمْ تُفْلِحُونَ. Ey müminler, hamınız Allah'a tövbe edin, belki nicat tapasınız. Mühterem kardeşler, hemşinin tövbe edenleri Allah-u Teala sever. Onlar Allah'ın sevdiği keslerden hesap olunur. Allah-u Teala buyurur: اِنَّ اللّٰهَ يُحِبُّ التَّوَّابِينَ وَيُحِبُّ الْمُتَطَهِّرِينَ. Hakikaten Allah tövbe edenleri, çoxlu çoxlu tövbe edenleri ve temizlenenleri, temizliği sevenleri sever. Mühterem kardeşler, insanın bedeni hastalandığı kimi insanın ruhu da hastalanır. Ruh hastalığı beden hastalığından daha tehlikeli ve daha ağırlı acılıdır. Çünkü beden hastalanırsa mühterem kardeşler, ancak onun zerbesi zereli mevcut olan vücuda olar. Ama insanın ruhu hastalanırsa o insan hem dünyasını itirmiş olar veyahut hem dünyasını hem ahiretini itirenlerden olar. Ona göre ruhu hastalığın birinci muhalecesi tövbedir. İnsan tövbeyle ruh hastalığını muhalece edebilir. Çünkü tövbe temizlenmek demektir mühterem kardeşler. Ve insanın ruhunu kirlendiren, hastalendiren şey ise günahdır. Ve insan günahtan temizlendikte kalbindeki çirkinliği ve ruhundaki hastalığı artık temizlemiş olar. Ona göre mühterem kardeşler, Peygamber sallallahu aleyhi ve sellem buyurur, Adem evladı günah ettiği zaman onun kalbine bir kara nokta düşer. Her günah ettikte kalbine kara nokta düşer. Eğer tabii ki kara nöqteler çoxalarsa, senin kalbinde xeyre yer kalmaz. Kalbin mühürlenir, bağlanar. İbadetin de, itaatin de lezzetini alabilmezsen. O günahları, o kara nöqteleri ağartan mühterem kardeşler, yegane amil senin ihlasla hakiki şekilde tövbe etmendir. Ona göre Allah-u Teala iman ehlini, sevdiği bendelerini İmana tövbeye davet edir. Ve tubu ilallahi cemi'an eyyuhal mu'minun leallekum tuflihun. Ey müminler, hamınız tövbe edin, belki nicat tapanlardan olarsınız. Mühterem kardeşler, hemşinin Müslüman daima ümit içinde ve korku içinde yaşamalıdır. Bu ehl-i sünne vel cemaanın inancındandır. Mümin daima korkmalıdır ki cehenneme düşer. Korkmalıdır ki tövbesi kabul olunmaz.
Qorxmalıdır ki, ibadəti qəbul olunmaz. Qorxmalıdır ki, qiyamət günü üzü, paltarı qatıran olan şəxslərdən olar. Və daimə mümin rica və ümid içində olmalıdır ki, Allahın rəhməti böyükdür. Allahın bağışlanma sifəti genişdir. Bağışlama sifəti genişdir. Allahın rəhməti böyükdür. Və heç vaxt Allahın rəhmətindən ümid üzməməlidir. Müsəlman daimə qorxu və rica, qorxu və ümid içində yaşamalıdır. Möhtərəm qardaşlar, Allahın rəhmətindən ümid kəsmək kafirlərin sifətindəndir. Allah-u Teala Yusuf surəsinin 87. ayəsində buyurur: İnnehu la yeyəs min ruhillahi illa al-qawmul kafirun. Allahın rəhmətindən ancaq kafirlər ümidini üzər. İman əhli, təqva əhli heç vaxt Allahın rəhmətindən ümid üzməz. Nə qədər günah etsə də belə, daima Allahın rəhməti onun gözünün qarşısında olar. Möhtərəm qardaşlar, Allah-u Teala müsəlmanlara ümid verərək Qur'an-ı Kerimdə tövbənin əhəmiyyətini daşıyan bir çox ayətlər nazil etmişdir. Bu ayətlərdən Allah-u Teala buyurur: قُلْ يَا عِبَادِيَ الَّذ۪ينَ أَسْرَفُوا عَلَى أَنْفُسِهِمْ لَا تَقْنَطُوا مِنْ رَحْمَةِ اللّٰهِ اِنَّ اللّٰهَ يَغْفِرُ الظُّنُوبَ جَمِيعًا اِنَّهُ هُوَ الْغَفُورُ الرَّحِيمُ. Zumar suresinin 53. ayəsi. Ey Peygamber! Mənim adımla qullarıma de ki, ey mənim günah törətməklə, günah işlər görməklə, özlərinə zülüm etməkdə həddi aşmış bəndələrim, Allahın rəhmətindən ümidinizi üzməyin. Allah tövbə etdikdə, həqiqi tövbə etdikdə, bütün günahları bağışlayandır. Həqiqətən O, bağışlayan və rəhmədəndir. Həmçinin möhtərəm qardaşlar, Allah-u Teala buyurur: وَالَّذ۪ينَ اِذَا فَعَلُوا فَاحِشَةً اَوْ ظَلَمُوا أَنْفُسَهُمْ ذَكَرُوا اللّٰهِ فَاسْتَغْفَرُوا لِذُنُوبِهِمْ وَمَنْ يَغْفِرُ الذُّنُوبَ اِلَّا اللّٰهُ وَلَمْ يُسِرُّوا عَلَى مَا فَعَلُوا وَهُمْ يَعْلَمُونَ. Âl-i İmrân suresi 135. ayet. O müttakiler ki günah iş gördükleri yahut özlerine zulüm ettikleri zaman Allah'ı yada salıp günahlarının bağışlanmasını isteyerler. Aha, günahları Allah'tan başka kim bağışlayabilir? Ve onlar gördükleri işin pis olduğunu bildikte bir daha ona kayıtmazlar. Bəli, möhtərəm qardaşlar, tövbənin İslam dinində mövqeyi böyükdür. Allah-u Teala həmçinin Nisa surəsinin 110. ayəsində buyurur: وَمَنْ يَعْمَلْ سُوءًا اَوْ يَظْلِمْ نَفْسَهُ ثُمَّ يَسْتَغْفِرِ اللّٰهَ يَجِدِ اللّٰهَ غَفُورًا رَحِيمًا. Kim pis iş görərsə, kim günah edərsə, kim Allah ona qoyduğu həddi aşarsa və yaxud özünə zülüm edərsə günahlarla və sonra Allahdan bağışlanmaq diləyərsə, Allah-u Teala'nı onu bağışlayan, onu rəhmədən görər. Möhtərəm qardaşlar, bizlər daimə istəsək də istəməsək də gün ərzində günahlar edirik. Şeytanın insanlara qurduğu ən böyük tələlərdən və hilələrdən və məkirlərdən biri də insana uzun-uzun arzu bəxş etməsidir. İnsanları uzun-uzun arzulara salmasıdır. Və dünyaya qapandırmasıdır. İnsan ki dünyaya qapandı, insanın sevinci və qəmi, hüznü, qüssəsi dünya ilə bağlı oldu, o zaman insanda arzu qapıları açılır. O kəsdə ki arzu qapıları açılır, o insan tövbə etməyə ona nəsib olmur. O tövbəni daima gecikdirir. Baxırsan ki,
günahından tövbe etmeyine davet ettikdə sənə deyir ki, sonra tövbe edəcəm. Cümədə tövbe edəcəm. Ramazanda tövbe edəcəm. Həcdə tövbe edəcəm. Və yaxud filan yaşa çatdıqda, və yaxud filan işim düzəldikdə tövbe edəcəm. Belə insanlara, möhtərəm qardaşlar, tövbe etmək nəsib olmur. Və onlar hansı yolda gedirlər, Allah-u Teala onların canını həmin yolda alır. Ona görə, möhtərəm qardaşlar, Allaha və ahirət günə inanan insan qəti şəkildə günah etdiyində üzərində davamlı olmasını diləməz. Nə tər istəyə bilər? Çünki günahın cəzası, kəffarəsi tövbə ilə olmasa canları yağan cəhənnəm odu ilə olacaq. Sahabələrdən birinin daima gözü yaşlı durardı. Daima gözü yaşlı durardı. Gəlib soruşurlar ki, ey filan, nəyə görə daima gözün yaşlıdır? Deyir ona görə ki, əgər bir Allah-u Teala bizlərə desəydi ki, günah etdikdə sizi mən əbədi olaraq hamamda saxlayacam. Deyir, mən ona dözə bilməzdim. Bəs mən necə dözəcəm Allah-u Teala əbədi olaraq? Əgər bizlərə deyirsə ki, cəhənnəmdə saxlayacam. Əgər hamamda deyir, durmağa əbədi taqatımız yoxdursa, cəhənnəmdə durmağa necə taqatımız olacaq? Mənim gözüm belə olduğum halda nə tər yaşı vuraya bilər? Möhtərəm qardaşlar, ona görə bu odla, cəhənnəmin alovu ilə təmizlənməzdən qabaq, bu dünyada tövbə ilə təmizləmək şansımız var. Və biz bu şansdan yetəri və kifayət şəkildə istifadə etməmiz lazımdır. Əgər istifadə etməsək, qiyamət gününü əllərini peşmançılıq ucbatından şeyləyənlərdən olacaq. Möhtərəm qardaşlar, Peyğəmbər sallallahu aleyhi ve sellem ümmətini tövbəyə yönəltmişdir. Və buyurmuşdur ki, günahdan tövbə edən kəs günahsız bir şəxs kimidir. Tövbə edən insan mütləq qəbul olunan tövbə etməyə tələsməlidir. Əgər qəbul olunan tövbə etməyə tələsməsə, onun tövbəsi özünə qaytarılan şəxslərdən olacaq. İman əhlinin möhtərəm qardaşlar, sifətləri var. Bəzi elm əhli deyir ki, iman əhlinin sifətlərindən, iman əhli olmasını bildirən 6 gözəl əlamət var. Onlardan birincisi, onlar Allahı xatırladıqda sevinərlər. Müvaffaq olduqlarına görə həmd edərlər və onunla iftixar öyünərlər. Özlərini düşündükdə isə özlərini təhqir edərlər. Özlərini günahkar, zəif, asi, Allaha həmd və şükür etməyən kimi daima qınayarlar. Allahın ayətlərinə baxdıqda ibrət alarlar. Allah-u Teala yaratdığı hər bir şeydə ibrət var ağıl sahibləri üçün. Bir günaha yönəldikdə, bir günah etmək istədikdə özlərini qınayarlar və peşman olarlar. Və Allahın məğfirətini, bağışlanmasının genişliyini bildikdə isə sevinərlər, müjdələnərlər. Günahlarını xatırladıqda isə tez tövbə edərlər. Bu, möhtərəm qardaşlar, iman əhlinin özəl sifətlərindəndir. Ona görə siz imansız insanlara, Allaha və ahirət gününə imanı olmayan insanlara baxdığınız zaman görərsiniz ki, onlar Allahın zikrindən qafildirlər. Daima özlərindən danışıb özlərini öyməyə çalışırlar. Özlərinə hamının yanında məhəl qoymağa çalışırlar. Və Allahın ayətlərinə baxanda təbii bir məxluqat kimi baxarlar. İbrət göz onlarda kör olar. Və günahları ilə öyünərlər. Onları günahları qəmləndirməz. Və bəzən öyünmək üçün insanların içində öz günahlarından vəsf edərlər. Mən filanla filanı belə döydüm, filanı belə söydüm, filanın malını belə yedim, belə zina etdim, belə içki içdim. Baxın, möhtərəm qardaşlar.
Ve Allah'ın rahmeti ona değildiği zaman imansız insanlara ona nağıl kim baxarlar? Ve onlar günahlarını hatırlamazlar aslında. Çünkü onlara onların xeyri ve şerri seçen gözleri kördür mühterem kardeşler. Mühterem Müslümanlar, Allah-u Teala bütün müminleri kabul olunan tövbeye davet edir. Allah-u Teala buyurur Tahrim suresinin 8. ayasında Ya eyyühellezine amanu tubu ilallahi tövbeten nasuha. Ey iman getirenler, Allah'a kabul olunan tövbe edin. İlm ehli buyurur ki kabul olunan tövbe gelple pişmançılık, dille bağışlamak dilemek ve bir daha hemen günaha kayıtmamak sözünü vermekle yerine getirilebilir. İnsan günah ettiği zaman mütlak ve mütlak pişman olmalıdır. Hakiki şekilde o günahı ettiğine göre gem güsse hissi geçirmelidir. İkinci şartı ise kabul olunan tövbenin dilinle Allah'tan bağışlanmak dilemelisin. Üçüncüsü özve söz vermelisin ki sen bir daha bu günaha kayıtmayacaksan. Necə ki Peygamber sallallahu aleyhi ve sellemden rivayet olunur ki kim diliyle Allah'tan bağışlanmak dileyir ve yine günahın üstünde devamlı olarak gedir, o Allah'ı lağa koymuş şahsa benzeyir. Allah'a istihza eden kişilere benzeyir. Sen ne tere dilinle Allah'tan bağışlanmak dileyirsen de amellerin bunu tesdik etmir. Rabia radıyallahu anha buyurur ki bizim tövbelerimizin tövbeye ihtiyacı var. Görün ne güzel sözler mühterem kardeşler. Bir bizim tövbelerimizin tövbeye ihtiyacı var. Neye göre? Bir çünkü biz günahlardan dilimizle tövbe edirik ve niyetimizde de hemen günaha kayıtmak devam edirik. Ona göre tövbe etmeliyik ki der, böyle tövbeler yalancıların tövbesidir. Ve sen yalancı tövbe ettiğine göre tövbe etmelisin. Mühterem Müslümanlar, günahlar iki kısma bölünür. Özünle Allah arasında olan günahlar, senle mahlukat arasında, insanlar arasında olan günah. Özünle Allah arasında olan günahtan tövbe etmeyin kifayet eder. Kabul olunan tövbe. Ancak o şeyler istisna ki, farzlar terki. Ne demekti farzlar terki? Bir insan diyebilmez ki ben bugün ilkinde namaz kılmıram, sonra akşam namazında tövbe ederim. Hayır. Böyle şeylerde tövbe olmur. İtirilen vaciblerde, farzlarda tövbe olunmur. Onun tövbesi, kefaresi hemen emelleri etmektir. Ve bir insan diyebilmez ki kadir olduğu halde ben Ramazan ayının orucunu terk ederim. Zararı yoktu. Bayramdan sonra tövbe ederim. Hayır. Onu mütləq sən əda eləməlisin. İkinci qismi isə insanlarla özün arasında olan günah. Belə günahlar möhtərəm qardaşlar, haqq sahibi haqqını qaytarılmadıqca sənin tövbən qəbul olmaz. Əgər qəbul olunsa, onda yer üzündə fitnə fəsad çoxalar, şər çoxalar. Çünki nə tər ola bilər ki, sən gedəsən insanların mallarını, atlarını, qiymətli mülklərini oğurlayasan, gətirib faydalanasan və sonra deyəsən ki, Allah rəhmətlidir, mən tövbə edəcəm yetərlidir. Xeyr, İslam dinində belə deyil bu. Mütləqsən haqq sahibinin haqqını özünə qaytarmalısan, sonra tövbə etməlisən. Əgər qaytarmasan, o zaman sən tövbən faydası olmaz. Haqq sahibini qaytarmağı da elm əhli belə izah edir ki, əgər özünü tanıyırsansa, qaytar. Əgər tanıyırsansa, fitnədən qorxursansa, onda zərəli yoxdur. Özünü bəyan eləməyə də bilərsən. Başqa bir yol tap, ona qaytar. Önəmli burasıdır ki, haqq sahibi haqqına çatsın. Əgər haqq sahibi yoxdursa, onda onun varislərinə çatdırmalısın.
Eğer ne varisleri ve özü gayrimalum dursa, onda hemin mülkü onun adıyla sedege vermezler. Bununla sen bundan canını kurtarmış olarsın. Mühterem kardeşler, Ebu Bakr el-Vasiti radıyallahu anh buyurur ki, her şeyde yavaşlamak beğenilir üç şeyden başka. Her şeyde sabırlı olmak, asta olmak, yavaşlamak beğenilir üç şeyden başka. Namazdan, dəfindən və günahdan başqa. Namaz vaxtı gələndə bəyənilir ki, tələsəsən. Tələsəsən namazı əda etmək üçün, dərs namazı vaxtı vaxtında alasan, namazı cəmaat şəkildə məscidlərdə ibadət etməyə tələsəsən, bu yerdə tələsmək bəyənilir. İkincisi, ölü öldüyü zaman onu dəfn etmək üçün tələsmək lazımdır. Çünki Peyğəmbər s.ə.v. ölünü saxlamağı qadağan etmişdir. Bunda da tələsmək bəyənilir. Üçüncüsü isə günah zaman, günah etdiyin zaman mütləq tələsməlisən. Necə ki, Peyğəmbər s.ə.v. deyir ki, həlak oldu sonra deyənlər. Nə deməkdir sonra? Yəni, tövbəni sonra edəcəm deyənlər. Nə tər həlak oldu? Çünki bayaq dediyim kimi onlara tövbə eləmək nəsib olmur. Onlar da həlak olmuş kəslərdən olur. Allah Teala'dan istəyirəm ki, bizləri çoxlu-çoxlu tövbə edən qullarını etsin. Allah Teala'dan diləyirəm ki, bizlərə qəbul olunan tövbəni etməyi nəsib eləsin. Allah Teala'dan diləyirəm ki, zahirimizi də, daxilimizi də Allah Teala kifirdən, nifaqdan, həsəddən, təkəbbürlükdən təmizləsin. Allah Teala'dan diləyirəm ki, bizləri ona layiq qullardan etsin. Allah Teala'dan diləyirəm ki, dillərimizi şükr edən, qəlblərimizi həmd edən insanlardan etsin. Allah-u Teala'dan diləyirəm ki, bizlərə haqqı haqq olaraq göstərsin, ondan möhkəm yapışmağı nəsib eləsin. Və batili batil olaraq göstərsin, ondan uzaqlaşmağı nəsib eləsin. Və xulü mən təsməun və əstəğfirullah ilə-azim əliyə və ləkum və lisəil-müslimin fəstəğfiruhu innəhu huvəl ğafur rəhim. الحمد لله رب العالمين والعاقبة للمتقين ولا عدوان إلا على الظالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا وحبيبنا وقدوتنا محمد بن عبد الله وعلى آله وأصحابه أجمعين محترم قردشلار بيز Ramazan ayının sonuna yaxınlaşırıq. Və bu ay tövbə üçün, günahlardan təmizlənməmiz üçün böyük bir fürsətdir. Biz kəsinliklə, qəti şəkildə bu fürsəti əlimizdən qoymamalıyıq. Ona görə möhtərəm qardaşlar, gecəmiz, gündüzümüz və bacardığımız, sərf edə biləcəyin bacardığımız bütün vaxtlarımız tövbəyə sərf olunmalıdır. Möhtərəm qardaşlar, elm əhli, bəzi elm əhlindən soruşurlar ki, tövbə edən insanın tövbəsinin qəbul olunmağının əlamətləri varmı? Yəni, biz necə bilək ki, bir insanın tövbəsi qəbul olub, ya qəbul olunmuyor? Bunu bilmək üçün müəyyən bir əlamətlər var. Onlar belə cavab verirlər. Tövbənin qəbul olmasının 4 əlaməti var. Birincisi, tövbə edən insan pis dostlarını tərk eləməli və dostlarını iman əhlindən seçməlidir. Bu, tövbənin qəbul olma əlamətlərindəndir. Çünki insan tövbə edib də günah içində boğulmuş insanların içində huzur tapa bilməz. Qəlb rahatlığı, mutmainnə olmaq, tapa bilməz. Ona görə tövbənin qəbul əlamətlərindən biri günah əhlini tərk etmək və salih insanlarla oturub durmaq. İkincisi, günahlarla özü arasında mane qoymaq. Günahları kiçik günahı da, böyük günahı da tərk etmək.
ve eyni zamanda itaate yönelmek ve itaate mühkem sarınmak. Çünkü mühterem kardeşler, eğer insan büyük küçük günah seçtiyse, yani bu büyük günahı etmeyeyim, bu küçük günahı hiç ne olmaz, böyle bir inancı sahip olduysa, o insan dünyasını ve ahiretini itirmiş kişilerin siyasına düşebilir. Onların sırasına girebilir. Çünkü ilm ehlinin biri buyurur, deyirsen bakma ettiğin günahın küçüklüğüne, sen kime karşı çıkırsan onun büyüklüğüne bak. Ve gördüğümüz dağlar da, kayalar da mühterem kardeşler, küçük küçük taşlardan ibarettir. Eğer insan küçük büyük günah seçerse, onun günahları dağlar kadar olar. Ona göre biz günahdan çekinmeliyiz. Büyüklüğüne, küçüklüğüne bakmayalım. Büyüklüğüne, küçüklüğüne bakmamalıyız. Günah ettinse, sen o günahdan kaçmak için hemen telaşmalısın. Üçüncü alameti, dünya sevinci kalbinde olmamak. Ne demek ki dünya sevinci? Herkes sevinmelidir. Herkes içi rahatlığı için müjdelenmelidir. Lakin burada odur ki, insanın sevinci dünya üzerine kurula. Ne demek ki dünya üzerine kurula? Bugün gelip birini müjdeleseler ki, bugün bir manat geldin oldu, elə sevinecek ki, elə bir dünya malik oldu. Gelip bugün birine tövsiye etsen ki, sen bugün Allah'ın lanetine, gazabına düşer olasın, günah ettin, hiç bu kadar da onlar narahatsızlık hissetmez. Veyahut birine gelip deseler ki, bugün sen bir manat zerel eledin, elə gömlenir, elə güçlenir ki, elə bir hayatında elə gəm güçsə heç yemeyim. Amma gəlib günahlarını ona vəsf elədikcə, heç onu narahat etməz. Təbii ki, belə sevinç, belə hüzün qəlbdə olması tövbənin qəbul olmamasının əlamətlərindəndir. Və belə şeyin qəlbdə olmaması tövbənin qəbul olma əlamətlərindəndir. Dördüncüsü isə, möhtərəm qardaşlar, insanın Allah ona verdiyi rızqı ilə qənaətlənməsi. Yəni, gözü ac olmaması. Çünki Peygamber sallallahu aleyhi ve sellem buyurur, Adem övladını bir dərə kızıl versen, bir dərə dolu kızıl. Diyecek ki, ikincisini istəyirəm. Bəzi elə insanların təbiəti, baxırsan ki, deyirsən, niyə həccə getmirsən? Deyir, çünki hələ öyüm yoxdur. Ev alım, ev tikim, sonra gedəcəm. Belə insanlar ev olduqdan sonra deyir ki, maşın alım sonra gedəcək. Maşın aldıqdan sonra deyəcək, yox, torpa alım sonra. Sonra o da olduqdan sonra deyəcək, övladlarımı evləndirim sonra. Yəni belə insanlar insanın fitrətindən deməkdirəm qardaşlar ki, Peyğəmbər səsəm ona görə deyək, Adəm övladının gözünü ancaq torpaq doydurar və yaxud torpaq doldurar. Biz Allah verən rızqı ilə mütləq qanaətlənməliyik. Razı qalmalıyıq. Deməli, möhtərəm qardaşlar, bu keçən dörd şey kimdə olarsa, artıq o insanın tövbəsinin qəbul olduğu əlamətləri üzə çıxmış olar. Allah-u Teala'dan diləyirəm ki, bizlərə qəbul olunan tövbəni tez-tez etməyi rahatlandırsın. Allah-u Teala'dan diləyirəm ki, qəlbimizi iman, təqva ilə doldursun. Allah-u Teala'dan diləyirəm ki, sözlərimizdə və əməllərimizdə bizlərə ixlas nəsib etsin. Allah-u Teala'dan diləyirəm ki, xəstə müsəlmanlara şəfa versin. O yerdəki müsəlmanlar əzab əziyyət çəkir, Allah-u Teala onlara yardım olsun. Allah-u Teala'dan diləyirəm ki, qəlbimizi nifaqdan, kirdən, həsəddən, kibirlikdən və bütün qəlbi qaraldası əməllərdən təmizləsin. Allah-u Teala'dan diləyirəm ki, bizləri bu dünyada müsəlman olaraq yaşatsın, o bu dünyadan iman üzrə köçməyi nəsib eyləsin. Allah-u Teala'dan diləyirəm ki, bütün müsəlmanları kitab və sünnətə qaytarsın. Uca Allah'dan diləyirəm ki, bütün müsəlmanları kitab və sünnətə qaytarsın. Bizlərə bilmədiklərimizi öyrənib, bildiklərimizə əməl etməyi nəsib eyləsin. Allah-u Teala'dan diləyirəm ki, valideynlərimizi doğru ilə hidayət etsin. Allah-u Teala'dan diləyirəm ki, valideynlərimizi, zövcələrimizi, övladlarımızı haqdan, imandan, təqvadan ayırmasın.
Allah-u Teala'dan dileyelim ki bizleri peygamberlerle, sıddıklarla, şehitlerle, sahid, salih insanların haşr eylesin. Allah-u Teala'dan dileyelim ki bizleri Peygamber sallallahu aleyhi ve sellem'in Firdevs cennetine cem etsin. Ve sallallahu aleyhi ve sellem ala nebine Muhammed ve ala alihi ve sahbihi ecmaîn.